Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsində hal-hazırda Masazır qəsəbəsində 569 nömrəli marşrutun yolunda belə bir üz görünüşü olan 2 otaqlı sənədli həyəti təqdim edəcəm sizlərə. Kombi çıxış xətti bu hissədədir. Ev yerdən kürsülüdür. Bütün kommunal var. Qaz, su, işi, kanalizasiya mərkəzidir. Ünvan haqqında məlumat bir daha verim. Masazır qəsəbəsindədir. 569 nömrəli marşrutun yolunda Akim Abbasov küçəsində. Marşruta çox yaxındır. Marşrutla evin arası ümumi hesabdan 30 metrədir. O həyəti də bu qaydada. Maşın rahat şəkildə keçəcək. Yerdən kürsülü tikilmiş bir geniş 2 otaqlı evdir. Ən əsas odur ki, bu evin otaqlar da genişdir. Mətbəxi də yekədir. Qiymət də çox münasib qiymətə. Start qiyməti 36 min manatdır. 36 min manata deyilir. Alacağı indirim olacaq. İçdən bax dəhlizin ümumi görünüşü budur. Döşəmə taxta poldu, divar kağızları vurulub. Evin təmiri yeni təmirdə sonra yaşayış olunub. Son dəfə istəyirəm həyəti bu qaydada göstərim. Və kəsə evin içində olan tam şəraiti sizə təqdim edim. Yer də gözəldir, sənədli evdir. Yəni sənədlərlə birbaşa qanun notar üstə alqı satqı olacaq. Hamam otağıdır. Dəhlizin sağ tərəfində və girişdə belə bir hamam otağı yeri var. Hətta burada şkaf üçün də yer qoyulub. Olmayanlar qismə gözəl təklifdir. Videonun əvvəldə qeyd elədim. Burada bizdə mətbəx də böyükdür. Adətən iki otaqlılarda mətbəx çox balaca olur. Onun mətbəxi böyükdür. Rahat şəkildə stolcu qoymağa da yer olacaq. Kombi çıxış xətləri var. Mətbəxin su xəttidir, kanalizasiya xəttidir, qaz xəttidir. Hamısı çəkilib qoyulub. Hətta aspirator üçün cərəyan xətti də var. İç qapılar da gözəldir. Burada bizdə böyük bir yataq otağımız var. Yataq dəsti rahat şəkildə yerləşəcək. Yəni tam şəkildə yataq dəsti, hətta paltar dolabı, yəni şkaf da qoymaq mümkündür. Pəncərəsi də öz hasarınadır. Yəni bağlı deyil, öz hasarınadır birbaşa. Hava da gəlir, yutuşun yeri var. Yataq otağına baxdıq, mətbəxə və hamam otağına baxdıq. Qiymət də ki 36 min manat. Yerində baxandan sonra müəyyən qədər indirim olacaq. Yəni fantastik indirim yox, cüz bir indirim olacaq. Naxt satılır. Yeri gözəl, rahat, küçəsi asfalt. Bu da qonaq otağıdır. Mən deyərdim ki, qonaq otağı ilə yataq otağının ölçüləri eynidir. Yəni, alıcı istəyinə uyğun hər hansı birini, qonaq otağı hər hansı birini istəyir, yataq otağı kimi cəldə bilər. Burada da o qaydada öz hasarıdır. Qiymət də təşkilat üçün deyim ki, 36 min manatdır. Akim Abbasov küçəsində də Masazır qəsəbəsində sizə iki otaqlı həyəti təqdim elədim. Həyətinə maşın girir. Sonra da izləyicilərə təşəkkür edirəm. İnstagram və YouTube kanalımıza da abunə olmağı unutmayın.